Salam əziz tələbələr. Mən Quliyeva Səidə. Azərbaycan Texniki Universitetində fəaliyyət göstərən Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi. Bu gün sizinlə müzakirə edəcəyimiz mövzumuz Azərbaycan Xalq Cümhuriyyətinin Bakı dövrü və onun parlament quruculuğudur. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci 28 may tarixində Tiflisdə yaradılmışdır. Bizim cümhuriyyətimiz yaradılarkən Şimali Azərbaycan torpaqlarının ümumi sahəsi 97,3 min kvadrat kilometr idi. Lakin Gürcüstan və Ermənistanla bağlı olan mübahisəli ərazilərimizlə birlikdə isə torpağımızın sahəsi 114 min kvadrat kilometrə bərabər olmuşdu. Bu dövrdə, yəni Cümhuriyyət yarandığı il 1918-ci il Azərbaycan əhalisinin sayı 3,3 milyon nəfər idisə, artıq 1909-cu ilin sonlarında isə bu rəqəm 4,617,671 nəfər təşkil etmişdi. Azərbaycan Xalq Cümhuriyyəti Tiflisdə elan edildiyi gündən ən mühüm məsələlərə toxunulmuşdur. Həmin mühüm məsələlərdən biri məhz İstiqlaliyyət bəyannaməmiz öz əksini tapmışdır. İstiqlaliyyət bəyannaməmizdə xüsusi bir bəndə toxunmaq istəyirəm. Bu bənd belədir. Azərbaycan Xalq Cümhuriyyəti ərazisində yaşayan, irqindən, dinindən, cinsindən, milli mənsubiyyətinə asılı olmayaraq hər bir şəxsin Azərbaycan Xalq Cümhuriyyətinin qanunları qarşısında bərabər olmasıdır. Və buradan biz görürük ki, Azərbaycan Xalq Cümhuriyyəti yarandığı ilk gündən məhz multikultural fikirlərin üzərində qurulmuşdur. Azərbaycan multikultural bir respublik olmuşdur. Məsələn, Cümhuriyyət yarandığı dövrdə. Əlbəttə ki, bu il, bu gündə, bu günümüzdə də, müasir dövrümüzdə də multikulturalizm Azərbaycan Xalq Dövlət siyasətidir. Bu, 1918-ci ilə belə edir. 2020-də də bu qayda ilə gedirik. Yəni, Azərbaycan həm o günündə də, həm bu günündə də multikultural bir ölkədir və bunu dəfələrlə də bəyan etmişdir. Azərbaycan Xalq Cümhuriyyətinin 29 may tarixində mühüm bir qərarı var. Bu, əzəli Azərbaycan torpağı olan İrəvanın ermənilərə verilməsidir. Sual çıxa bilər, niyə görə İrəvan, bizim əzəli torpağımız, Qərbi Azərbaycan torpağımız ermənilərə verilirdi? Bilirsinizmi niyə görə? Azərbaycan digər torpaqlarının ərazi iddiaları bitsin deyənə, erməni təcavüzü bitsin deyənə, hansı ərazilərin söhbət gedirdi? Başda Qarabağ, Zəngəzur, Dərələyəz və bir də Naxçıvan ərazisində olan ərazi iddiaları və erməni təcavüzünə son qoymaq məqsədilə biz İrəvanı Ermənistana paytaxt kimi verdik. Və o gün bugündür İrəvan Qərbi Azərbaycan torpağı Ermənistanın torpağı kimi qiymətləndirilmişdir. Bundan əlavə, 1918-ci ilin 30 may tarixində bizim beynəlxalq aləmdə tanınmağımız sayəsində mühüm bir addım olmuşdu. Bu, Fətəli xan Xoyskinin, yəni 1-ci hökumət kabinetinin rəhbəri olan Fətəli xan Xoyskinin dünya dövlətlərinə radio quran vasitəsilə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasını elan etməsidir. Bu, həqiqətən də o dövr üçün çox mühüm bir məsələ hesab olunurdu. Bizim Tiflis dönəmimiz 1918-ci ilin 16 iyunə kimi davam etmişdir. Və 1918-ci ilin 4 iyununda Tiflisdə bizi ilk tanıyan dövlət Osmanlı ilə müqaviləmiz oldu. Batum müqaviləsi oldu. Və Batum müqaviləsi ilə Osmanlı Azərbaycanın ilk müstəqilini tanıyan dövlət oldu. Nəinki həmin dövrlərdə digər qonşu dövlətlər. Və Batum müqaviləsinin xüsusi bir bəndi, xüsusi bir maddəsi, 4-cü bəndi maddəsi var ki, burada bizə hərbi yardımın göstərilməsi idi. Yəni, lazım gəldiyi təqdirdə Osmanlı öz hərbi yardımını Azərbaycan Xalq Cümhuriyyətinə göstərməli idi. Və zamanı gələndə Məhəmməd Həsən Hacınız ki, eləcə də bizim Milli Şuranın rəhbəri olan Məhəmməd Əmir Rəsulzadə bu məqsədlə də Osmanlı dövlətinə müraciət etmişdi. Və bu müraciət yerdə qalmır və Qafqaz İslam Ordusunun rəhbəri olan Nuru Paşa Gəncəyə gəlir. Azərbaycan köməklik göstərmə məqsədi ilə. Bəs buradan sual çıxır. Azərbaycan öz qüvvəsi yox idi mi, özünü qorusun? Bəli, var idi. Amma təzə yaranmış bir dövlət üçün daha güclü bir dövlətin dəstəyi lazım idi. Bizə də həmin dövrdə ən yaxşı dəstək ola biləcək dövlət yalnız və yalnız Osmanlı idi. Və 1918-ci ilin artıq iyununda Nuru Paşa Gəncəyə gəlir. Nuru Paşanın Gəncəyə gəlməsi Gürcü hökuməti narahat edir və Gürcüstan hökuməti tələb edir ki, biz hökumətimizi Tiflisdən çıxardıq. Və məcbur qarşısına qalaraq biz hökumətimizi Tiflisdən çıxarıb Gəncəyə köçürdük 1918-ci 6 iyun tarixində. Lakin 16 iyun tarixində biz Gəncəyə köçsək də
İyun böhranı başlamışdı. İyun böhranının səbəbi də birinci hökumət kabineti daxilində olan çaxnaşmalar, Milli Şuranın daxilində olan çaxnaşmalar idi. Və hətta Nuru Paşanın da həmin dövrdə birinci hökumət kabinetinə etimadsızlıq göstərməsi İyun böhranı daha da dərinləşdirirdi. Və İyun böhranından qurtulmaq üçün Məhəmməd Əmin Rəsulzadə belə bir addıma imza atır. Belə ki, həmin dövrdə Milli Şuranın fəaliyyətini müvəqqəti olaraq dayandırır. Eləcə də birinci hökumət kabineti istefaya göndərir. Və ikinci hökumət kabinetinin qurulmasını yenidən Fətəli xan Xoyskiyə tapşırır. Və Gəncədə bizim ikinci hökumət kabinetimiz qurulur. İkinci hökumət kabineti qurular qurulmaz 1918-ci ilin 19 iyun tarixində hərbi vəziyyət elan edir. Hərbi vəziyyət elan edilməsinin əsas məqsədlərindən biri Bakının azad edilməsi məsələsi olur. Çünki cümhuriyyətin qarşısında, ikinci hökumətin qarşısında duran ən mühüm məsələ Bakının azad edilməsi olur. Köhnə mənbələrdə 22 iyun, yeni kurikulum mənbələrində 27 iyun kimi göstərilən bir qanuna toxunmaq istəyirəm. Bu, iqtisadi bir tədbir idi, Tiflisdə olmuşdu bu qanun. Ərzaq məhsullarının xırda və iri buynuzlu malqaranın ölkədən kənara çıxarılması qadağan olunması idi. İqtisadi bir məsələdir. Məsələ, Azərbaycan kənd təsərrüfatını, iqtisadiyyatını dirçəltmək, inkişaf etdirmək məqsədi götmüşdü. 1918-ci ilin 24 iyun tarixində Azərbaycanın ilk bayrağı qəbul edilmişdi bu bayrağımız. Qırmızı al bayrağımız 8 güşəli ulduz və aypara ilə təsvir olunmuşdur. İndiki Türkiyə Cümhuriyyətinin bayrağının demək olar ki, bənzəridir. Sadəcə fərqləri ulduzların güşələrində idi. Və bu bizim iş bayrağımız idi. 26 iyun tarixində Azərbaycan Xalq Cümhuriyyətinin milli ordusu yaradılır. 27 iyun tarixində Azərbaycan Xalq Cümhuriyyəti dövlət dili haqqında qanun verir və bizim dövlət dilimiz Türk dili elan edilir. Bütün yazışmaların, diplomatik görüşmələrin yalnız Azərbaycan dilində, ana dilində, yəni Türk dilində aparılması haqqında fərman verilmişdir. Bu da 24 iyun dillə bağlı qanunudur. Və Azərbaycan Xalq Cümhuriyyəti. Gəncədə fəaliyyət göstərdiyi dövrdə Bakıda, həmin dövrdə Bakı Xalq Komissarı Soveti fəaliyyətdədir. Bakı Xalq Komissarları Soveti Gəncə üzərinə hücuma hazırlaşırdı. Və lakin bunun hücumu baş tutmadı. Belə ki, həlləci döyüşlərin birində Bakı Xalq Komissarları Soveti məğlub oldu və bu məğlubiyyət onun süqutunu sürətləndirdi. Və 1918-ci il 31 iyul tarixində Bakı Xalq Komissarları Soveti, yəni BXK-si süqut etdi. BXK-sinin süqut etməsindən bir gün sonra 1918-ci il 1 avqust tarixində Bakıda Sentro-Kaspi diktaturası quruldu və bütün hakimiyyət İngilislərin əlinə keçdi. Artıq İngilislər Bakıda fəaliyyətdə idilər, amma Gəncədə isə bizim cümhuriyyətimiz öz fəaliyyətində idi. 23 avqust tarixində Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan vətəndaşlığı haqqında fərman verildi. Və bu fərman 1919-cu ilin avqust ayının 11-də qanuna çevrildi. Yəni Azərbaycan vətəndaşlığı haqqında qanun isə 1919-cu ilin 11 avqustunda verilmişdi. 1918-ci ilin 27 avqust tarixində Almaniya ilə Rusiya arasında, Sovet Rusiyası arasında gizli saziş imzalandı. Bu sazişin əsas məqsədi Bakıya Azərbaycan Xalq Cümhuriyyəti qüvvələrinin və Qafqaz İslam Ordusunun girməsinə mane olmaq idi. Lakin həmin dövrdə dünya müharibəsi davam etməkdə idi və dünya müharibəsi tərəf dövründə belə deyək, müharibə dövründə Almaniyanın məğlubiyyətə uğraması, Antant hərbi blokunun daha çox üstünlüyü əldə etməsi Almaniyanın Rusiya ilə gizli sazişin pozulmasını gətirib çıxarmışdı. Buradan bir sual çıxır. Bəs Almaniya niyə görə, nə səbəbə Rusiya ilə gizli saziş imzalamışdı? Nəyin müqabilində? Bilirsiniz, nəyin müqabilində? Azərbaycan neftinin müqabilində. Azərbaycan neftinin 1/4-nə sahib olmaq üçün Almaniya bu müqavilənin imzalama razılıq vermişdi. Lakin, taleyin işinə baxaq ki, dünya müharibəsində məhz Almaniyanın təklənməsi və beynəlxalq vəziyyətin dəyişməsi bu gizli sazişin də baş tutulmasına gətirib çıxartdı. 1918-ci 27 avqust tarixində daha bir məsələ oldu. Bu, Azərbaycan Xalq Cümhuriyyəti ərazisində azad sahibkarlıq haqqında qanun verilməsidir. Azad sahibkarlıq haqqında qanun verilməsi çox mühüm bir məsələdir. Çünki bu məsələyə Hacı Zeynəbdin Tağıyev də qoşulmuşdu. O, azad sahibkarlara xüsusi önəm verilməsini və həmişə də azad sahibkarların dövlətin dostu, dayağı kimi qiymətləndirilməsi fikrini irəli sürmüşdü. Bu da Azərbaycan tarixində mühüm bir məsələdir. 28 avqust tarixini diqqət yetirək. 28 avqust tarixində daha bir mühüm məsələmiz oldu. Azərbaycan Xalq Cümhuriyyəti ərazisində bütün məktəblər milliləşdirildi. Bütün dərslər ana dilində, türk dilində keçirilməyə başlandı. Bu da təqdirə layiq bir tədbir hesab olunurdu. Artıq get-gedə biz həmin dövrlərdə, bu dövrlər Gəncə dövrünü sanki bitirmiş oluruq.
Artıq yolumuz Bakı yoldur, Bakıya doğru gedirik. 1918-ci il 15 sentyabr tarixində AXC hərbi qüvvələri və Qafqaz İslam ordusunun birgə hərbi əməkləri nəticəsində Bakı azad olundu. Və Bakının azad olunması ilə 17 sentyabr tarixində Azərbaycan Xalq Cümhuriyyətinin hökuməti Gəncədən Bakıya köçürüldü. 17 sentyabrdan itibarən artıq Cümhuriyyətimizin başı dövrü başlandı. Və Bakı dövrü başlayır başlamaz hökumət kabinetimiz bir sıra tədbirlər gördü. Ən mühim tədbirlərdən biri Azərbaycanın pul vahidi olan Bakı bonunun dövrəyə buraxılmasıdır. Hətta həmin dövrlərdə 30 milyon bon pulun kəsilməsi haqqında göstəriş də verilmişdi. Artıq bizim belədir, rəsmi valyutamız da dövrəyə buraxılmışdı. 1918-ci ilin 5 oktyabr tarixində Azərbaycan ərazisində BXKS tərəfindən milliləşdirilmiş olan sahələrin belə desə, ləğvi məsələsidir. Yəni, milliləşdirmənin ləğvi məsələsi gündəmə gəlmişdir. Belə ki, 1918-ci ilin 2 və 5 iyun tarixlərində Azərbaycan neft sənayesi, Xəzər ticarət donanması və banklarımız BXKS tərəfindən milliləşdirilmiş və Rusiyanın malı kimi qiymətləndirilmişdir. Azərbaycan Xalq Cümhuriyyəti isə 5 oktyabr tarixli fərmanla bu milliləşdirməni ləğv etdi, həmin sahələri köhnə sahiblərinə geri qaytardı. Məqsəd iqtisadiyyatının dirçəltilməsi məsələsi idi. 1918-ci ilin bu dövrləri, yəni oktyabr-noyabr tarixində mühüm məsələlərimiz var idi və mühüm məsələrdən biri də məhz noyabrın 1-də idi. Noyabrın 1-də Azərbaycanda yeni hərbi nazirlik yaradıldı. Bəli, bizim cümhuriyyətimiz qurularkən bizim ilk hərbi nazirimiz Xosrov Paşa bəy Sultanov olmuşdu. Lakin 1918-ci ilin 1 noyabrına yaradılan hərbi nazir tamamilə fərqli bir qurumuydu. Həmin hərbi nazirliyin ilk başçısı Fətəlixan Xoyski təyin olunmuşdu. Onun köməkçisi Səməd bəy Mehmandarov idi. Lakin 1918-ci ilin dekabrında hərbi nazir yenidən təşkil olunur. Artıq parlament fəaliyyətdə olan dövrüydü və bu zaman isə bizim hərbi nazirimiz Səməd bəy Mehmandarov, onun köməkçisi Əli Ağa Şıxlinski və həmin dövrdə baş qərargah rəisimiz isə general leytenant bizim Sulkeviç olmuşdu. Bəzi mənbələr bunu Süleyman Sulkeviç, bəzi mənbələr isə bunu Məhəmməd bəy Sulkeviç kimi də qiymətləndirirlər. Və son mənbələr olaraq bunu Məhəmməd bəy Sulkeviç kimi də qiymətləndirmişlər və bu məsələyə də toxunmaq lazımdır. 1918-ci ilin noyabr ayının 20-sində parlamentin qurulması haqqında qərar qəbul edilir. Və bizim parlamentimizin qurularkən 120 deputatdan ibarət olması haqqında qərar çıxarılır. Həmin o 120 deputat yerinə 80 yer Azərbaycanlara, 21 yer ermənilərə, 10 yer ruslara, yahudi, çıx, palyaq və güclərin hərəsinə parlamentdə 1 yer və 5 yer isə həmkar ittifaqına verilməsi haqqında qərar qəbul edilmişdir. Və bizim parlamentimiz 1918-ci ilin 7 dekabrında fəaliyyətə başlayır. Lakin fəaliyyətə başlayarkən 120 deputatla yox, 97 deputatla fəaliyyətə başlayır. Buradan sual çıxır. Niyə 97 deputatla və 120 deputat deyilmişdir? Çünki burada ermənilərin çoxu parlamentə girməkdən imtina eləyirlər. Onlara verilən yerlərdə narazı idi, yerlərin sayından narazı idi və parlamentə girməkdən imtina etdilər. Ona görə də bizim parlamentimiz açılarkən 97 deputatla fəaliyyətə başlamışdıq. Bizim parlamentimiz 1920-ci il 28 aprelə kimi fəaliyyət göstərir və bu müddətdə 130 iclas keçirir. 270-ə yaxın qanun layihəsi işlənib hazırlansa da hazırlanır və bu qanun layihəsindən 230-u qüvvəyə minir. Və parlamentin ən mühüm məsələləri ədliyyə, səhiyyə, təhsil, mədəniyyət sahəsində olur. Hətta bizim parlamentin ən mühüm məsələlərindən biri də aqrar məsələ olur. Lakin aqrar məsələ bəzi səbəblər ucbatından həyata keçirə bilmir və bundan da digər nümayəndələr istifadə edirlər. Yəni parlamentin aqrar məsələ həyata keçirməməsi ilə bağlı daim xalqa məlumatlar verirlər və bu da həmin dövrdə xalqın belə az da olsa cümhuriyyətə olan inamını sarsıdırdı. Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti 1918-17 dekabrında fəaliyyətə başlayır və 10 dekabr tarixində yeni bir qərar qəbul edirlər. Bu, neft və neft məhsullarının satışı üzrə büronun yaradılması idi. Çünki Azərbaycan nefti o dövrdə də, bu günümüzdə də əsas gəlir mənbəyi olaraq qalmaqdaydı və həmin dövrdə xarici investorlar Azərbaycan cəlb etmək və Azərbaycan neftinin hasilatını daha da artırma məqsədi ilə məhz büro yaradılmışdır və biz növbəti
bəhlədə görəcəyik ki, artıq xarici şirkətlər 1919-cu ilin yayında xarici şirkətlərə neft müqavirələri imzalanır və neft müqavirələri imzalanması ilə də xarici investor Azərbaycan gəlməsinə şərait yaratmaq məqsədi gütmüşdü Azərbaycan neftində Avropaya daşınması, satılması məsələsi də gündəmdə idi. Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti 1918-ci ilin 28 dekabrında Parisə gedəcək nümayəndə heyətin tərkibini təsdiqləyir. Həmin nümayəndə heyətin tərkibinə başda Əli Mərdan bəy Topçubaşov, daha sonra o dövrün ən böyük şəxslərindən biri olan Məmməd Həsən Hacınski, Məhəmməd Məhərrəmov, Mir Yaqub, Mir Mehdiyev kimi tarixi şəxsiyyətlər qoşulmuşdur. Həmin şəxslər Azərbaycan Xalq Cümhuriyyətini Paris Sülh Konfransında təmsil edəcəkdilər. Və biz gələcək mövzularda beynəlxalq vəziyyət mövzusunda Azərbaycanın tanınması sayəsində bu məsələyə toxunacağıq, dərindən toxunacağıq. Sadəcə olaraq mən Parisə gedəcək nümayəndə heyətinin tərkibi haqqında biz son dövrlər 2016-cı ildə Bakı Media Mərkəzinin çəkmiş olduğu sənədli film haqqında sizə məlumat vermək istəyirəm. Bu sənədli film Əbədi Ezamiyyət adlandırılır və bu sənədli filmin çəkilməsində Azərbaycan diplomatı olan Ramiz Abutalıbovun böyük xidmətləri vardır. Hətta onun Qərib Məzarlar adlı kitab albumu var ki, onu rəy vermişdir, bu sənədli filmə də rəy vermişdir və bu sənədli film həqiqətən də o dönəmdə baş verən prosesləri az da olsa özündə ehtiva eləyir və bizə daha rahat çatmasına imkan yaradır və məsələ görərdim ki, Əbədi Ezamiyyət adlı sənədli filmə də baxasını və həmin filmdən də bəhrələnəsiniz və o dövrdə bizim cümhuriyyətimizin üzləşdiyi çətinlikləri bir daha şahidi olasınız. Və bizim cümhuriyyətimizin bu dönəmi, yəni Bakı dövrü, parlament dövrü olduqca rəngarəngdir və dediyim kimi 28 aprelə qədər, yəni 1920-ci il 28 aprelinə qədər bizim cümhuriyyətimiz fəaliyyətdə olduğu dönəmdə, yəni parlamentimiz fəaliyyətdə olduğu dönəmdə Bakı dövründə o qədər mədəni, siyasi, iqtisadi sahədə yeniliklər, dəyişikliklər olmuşdur ki, həmin o dəyişiklikləri də gələcək mövzularda bir daha görəcəksiniz.